Ermənistan tərəfinin minatanlar və iri çaplı atıcı silahlardan atəş açmaqla atəşkəsən Azərbaycan ordusunun bölmələri tərəfindən pozulması barədə yayıdığı məlumatlar yalandır. Konkret nöqtə az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Belə məlumatlar yaymaqla Ermənistan Müdafiə Nazirliyi atəşkəsinin məs onlar tərəfindən pozulması faktını ciclətməyə çalışır. Bildirdik ki, Azərbaycan ordusunun bölmələri yalnız qarşı tərəfin atəş nöqtələrinin susturulması məqsədi ilə Adekvat zərbə tədbirləri görüb deyə məlumatda bildirilir. Gələdək ki, atəşkəs haqqında əldə olunmuş razılaşmaya baxmayaraq Ermənistan silahlı qüvələrinin bölmələri sentyabrın 28-də saat 18:00 radələrində Azərbaycan ordusunun Kəlbəcər rayonunun Alağöllər istiqamətində yerləşən bölmələrini müxtəlif çaplı atıcı silahlardan atəş edib. Müdafiə Nazirliyindən verilən xabərə görə, atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu İskəndərov Nizad Hidayət oğlu yaralanıb. Azərbaycanın Kəlbəcər rayonu istiqamətində təxribata əl atan və bir əsgərimizi yaralayan Ermənistan ordusu isə itki verdiyinə açıqlayıb. telegraf.com bu hakda erməni mediasını istinadən xəbər verir. Ermənistan Müdafiə Nazirliyi 3 hərbiçin itirdiyini etiraf edib.